işləmişəm Qarasay şirkətində. Azər adlı şəxs bizim şirkətin rəhbəridir. Və mən burada 900 manat əmək haqqına müqavilə ilə qol çəkmişəm. Və mənə qanuni şəkildə kartla 498 manat pul köçürdü. Qalanı əlbəli bu vergini fırlatmaq. Kanalımıza müraciət edən Salyan rayon sakini Daşdəmirov Samir Səxavətoğlu bildirir ki, o Qaraçay şirkətində işə düzələrək 9 manat əmək haqqı olan müqaviləyə imza çəkdiyini, Azər adlı şirkətin rəhbərinin neçə aydır maaşını vermədiyini bildirir. Onu da əlavə edir ki, Azər adlı müdürün vergidən yayınaraq əmək haqqının yarısını kart vasitəsilə, yarısını isə nəqd olaraq verdiyini deyir. Şikayətçi aidiyyəti qurumlardan ona bu işdə köməklik olmasını xahiş edir. Samir Daşdəmirov, Səxavətoğlu, Salyan rayonunda doğulub, boyaq satmışam, ailə eləmiş evladım var. İşləmişəm Qarasay şirkətində, Azər adlı şəxs bizim şirkətin rəhbəridir. Və mən burada 900 manat əmək haqqına müqavilə ilə qol çəkmişəm. Və mənə qanuni şəkildə kartla 498 manat pul köçürdü. Qalanı əlbəli, bu vergini fırlatmaqdır, vergini aldatmaqdır, vergidən yayınmaqdır. Xahiş edirəm. Noyabr, dekabr, yanvar aylarım durur, mənim pulumu vermirlər. İşdən də çıxmışam, raşot alım, vermirlər. Neçə aylardır ki, bizi fırladırlar. Xahiş edirəm, adiyyat orqanlardan, adiyyat qurumlardan, bu işlərlə məşğul olan şəxslərdən, bu işlərə aid olan şəxslər, xahiş edirəm, köməklik göstərin. Əziz gündə, əziz bayramdır, biz evimizə bir kilo alma belə almağa gücümüz çatmır, yoxdur. İşsizlikdən, işsiz oturmuşuq, buradan pulumuzu ala bilmirik ki, hansısa işə girməkdən ötürü gedib sənət sivi atasan, yol pulu tapasan. Mən bu günləri bura kamazlarla gəlmişəm, hansısa çeriz yoluna keçənin birinə xahiş edib gətirib, mən bura düşürdüb. Qayıtmağa cümanım yoxdur. Xahiş edirəm, adiyyat orqanlardan bizə köməklik göstərin. Tək mən deyirəm, mənim kimi nə qədər şəxslər var burada, işçilər var, fəhlələr. İç sulumu ilə çörək pulu qazanırlar, bizim çörək pulumuzu göz tikənlərdir, bizim pulumuzu vermirlər. Hal-hazırda mən şirkətliyəm, Qarasay şirkətinin ofisindəyəm. Və Azər adlı şəxs, Azərdir bizim müdürümüz, pulumuzu vermir və dövlətdən onlara pulu ayırırlar, o pulları da naməlum yerlərə istifadə edirlər, bizim pulları vermirlər. Hamı acından bir dəqiqə yığılışıb, bura ki, pul alsınlar, verilmir. Xahiş edirəm kimlərdənsə, mümkündürsə, səsinizə səs verib bizim bu işlə baxılsın bu işlərə. Minnətdaram.